присутствующие приехал сюда поддержать Азербайджан. В данный момент действительно мы видим, что многие земли были возвращены обратно, то есть отбиты от армянской оккупации. Очень много людей погибло действительно. Отдельная благодарность всем этим людям, которые окружили нас. Я как турок, мне это очень-очень приятно видеть. Турки и Турция точно так же с вами. Множество СМИ несет ложь, вранье. Назовем это пропагандой. То, что Азербайджан воспользовался террористами или еще чем-нибудь, это совершенно не так. 30 лет назад, после развала Советского Союза, когда Армения была сильнее Азербайджана, и, конечно же, ей помогли, не буду озвучивать вооружением, захватить Нагорный Карабах. На данный момент Азербайджан, я знаю, и все это знают, то, что в состоянии самостоятельно вернуть оккупированные земли на место. И в данный момент мы это наблюдаем. И не видим никакой в этом проблемы, так как Азербайджан, я очень долго, последние 5 лет наблюдаю за этим тоже, с 2016 года, 4 года, действительно и дипломатическим путем, и всяким путем пытался вернуть свои земли на место, но это никогда не удавалось. Власть в Армении поменяется, придет пропаганда, то есть переговоры все время обрывались, и, к сожалению, дошло до того, что множество детей, матерей, жен, кто-то остался етим, кто-то остался без отца, сына, брата, сестры, то есть это, конечно, очень все плохо. Обратиться к народу Азербайджана, мы с вами, братья. Мы всегда были с вами и всегда будем с вами. Сейчас совершается над народом Азербайджана. В частности, убийство ни в чем не повинных детей. Мы в настоящий момент граждане Кыргызстана. Хотим данной акцией выразить протест именно террору, который устраивается правительством Армении. И хотим сказать народу Азербайджана, что братья и сестры, мы с вами, мы рядом. И мы, где бы мы ни были, как бы далеко мы ни были, душой мы все время с вами. И будем помогать вам, чем можем. Aleyküm, aziler, dostlar, Azerbaycanlı, Türk dostları, Kürt dostlarımız, kardeşlerimiz. Allah bizim şahitlerimizi bir rahmet eylesin. O dünyası versin. Biz işgaldan öz toprağımızı koruyoruz. Bizim mübarizemiz, bizim davamız sülh davasıdır. İsterik bizim torpaklarımızda sakinçiliği, barış yaransın. Biz çok milayim milletik. Bizim hiç kimden yoktu söhbetimiz, davamız. Bizim davamız yalnız bu Ermeni quldurlarla kim gelip dokunup bizim şık torpağımıza, bizim ana yurdumuza, bizim torpağımızı çıkalı bir, bize de yukarıdan bakar, söyür, tüpürür. Biz ona destek vermerik. İnşallah torpağımızı boşaltacak. İnşallah doğru bizim yolumuzda. Bizim kaşkınlar da kaydacak öz torpağına. Orada var Fizuli'den de, var Cebrail'den de. Söylemeye kim bizi tutarın, görme gör bizi sürgün eradı Kazakistan'a, Kırgızistan'a. Şimdi o adamların, nevelerin, neticelerin burada var. Benim bir yakın dostum, Feyruz burada yoktu.
ana gözünden yaş geldi eşitlerinde, ana yurdunu boşaldılar, ana yurdunu kaytardılar Cebrail'i. Ben isterdim bütün Azerbaycan sevinsin ilk günde, bütün torpaklarımız kaytsın. Bizim mukaddes şehirlerimiz, Şuşa kimi şehirlerimiz, Zengilan kimi şehirler, Ağdam kimi şehirler kaytsınlar. Sağ olun, ürünüzü söndürmeyin. Allah bizlendir, galebe bizlendir. Özelim. Biz bir yaktan çoğurttan sebebini zaten gelip koşalım. İçki baldadın. Bence de Tacalı Dağı. Göz cuğgan kişilerin ülkür orada Armeniyalı toptatış gelir. Bunun içki baldarın bir yakta dün üstü yok. Bakma. Так, здравствуйте. Всем мы хотели бы осветить эту проблему на английском языке, чтобы больше осветить эту проблему, чтобы все знали и за пределы Кыргызстана, и за пределы СНГ. Today we people of Kyrgyzstan came here to at the consulate of Azerbaijan to render support and honor the victims of lately terrorist attacks. Attacks at the Ganja city made by Armenian government during the ceasefire agreement. We came here to support the whole Azerbaijani nation in the whole world, and we want the whole world to know about this because it's not fair, it is very wrong, and we want the whole world not to turn the blind eye to this problem. And we want to support the whole Azerbaijani nation and to say that we are here and we are with you. Thank you. Hürmetli soydaşlarımız, hemvatenlerimiz, dostlarımız ve kardeşlerimiz. Toplantıda iştirak eden hemvatenlerimizi, Türkiye'li ve Kırgızistanlı kardeşlerimizi ve bize destek maksadıyla burada olan diğer dost ve kardeş ülkelerin vatandaşlarını selamlayır ve tedbirde iştirak ettikleri için teşekkürlerimizi bildiririk. Bildiğimiz gibi 90'lı yılların evvellerinden başlayarak işgalçı Ermenistan devleti torpaqlarımızın 20%'den çoxunu işgal etmiş. Bu işgal nəticəsində 1 milyondan artıq vətəndaşımız məcburi köçkün kimi Azərbaycanın müxtəlif rayon və şəhərlərində məskunlaşdırılmışdır. İşgal zamanı 1992-ci ilin fevral ayının 26-sında Xocalı şəhərində dinc əhaliyə qarşı soyqırım həyata keçirilmiş. Nəticədə 613 nəfər qəddarlıqla qətlə yetirilmişdir. Həmin soyqırımda erməni faşistləri ilə birlikdə keçmiş Sovet İttifaqının 366-cı motoatıcı alayının müstəsna rolu olmuşdur. Bu, Azərbaycanın tarixinə qanlı bir gün kimi yazılmışdır. Terrorçu Ermənistanın Azərbaycana təcavüzündən 30 ilə yaxın bir vaxt keçməsinə baxmayaraq, sülh danışıqları bir nəticə verməmişdir. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal etdiyi ərazilərindən qeyri-şərtsiz azad etməsi barədə BMT-nin qəbul etdiyi 4 qətnamədən heç birini qəbul etməyir. Ermənistanın 30 ildir ki terrorçu işğalçı əməllərindən əl çəkməmiş münaqişəni sülh yolu ilə həll edilməsinə mani törətmişdir.
1992 yılında Ermenistan, Azerbaycan Dağlı Qarabağ münaqişənin sülh yoluyla halledilmesi için ATƏT'in Minsk grubu yaradılmış. Bu iller ərzində danışıqlar aparılmış, lakin bu danışıqların nəticəsi olmamışdır. Ermənistan rəhbərliyinin son zamanlar Qarabağ Ermənistandır nöqtə, yəni əraziləri yeni torpaqlar kimi sarsam, bəyanətlər verərək bu danışıqlara son qoymuş. İyul ayının 12-sində Tovuz rayonunda ağır silahlardan istifadə edərək mülki əhalinin və hərbiçilərimizin şəhid olması etmişdir. Bunun ardınca avqust ayında diversant qrup göndərərək ölkəmizdə terror aktları törətmək istəmişlər. Vətənimizin keşiyində dayanan ordumuzun sayıqlığı nəticəsində diversant qrupu zərərsizləşdirilmiş və terrorçu qrupun komandiri əsir götürülmüşdür. Erməni komandiri terror törətmək niyyətində olduqlarını özü etiraf etmişdir. Sentyabr ayının 27-sində təmas xətti boyunca Ermənistan silahlı qüvvələri Azərbaycan mövqələrinə qarşı yeni təcavüz aktı həyata keçirmişdir. Azərbaycan ordusu özünü müdafiə hüququ çərçivəsində və mülki əhalini müdafiə etmək məqsədi ilə əks hücum əməliyyatlarına başlamış və işğal edilmiş torpaqlarımızı azad etməyə başlamışdır. Rəşadətli ordumuz tərəfindən bu günə kimi 71 kənd, 2 rayon, 2 qəsəbə və bir neçə yüksəkliklər və Xudafərin körpüsü düşman tapdağından azad edilmişdir. Humanitar atəşkəs haqqında razılıq əldə olunmasına baxmayaraq, terrorçu, işğalçı Ermənistan dövləti oktyabr ayında 9-u və 18-də gecə vaxtı Gəncə şəhərinin əhalisinə sıx məskunlaşdığı ərazilərin qadağan olunmuş raketlərlə atəşə tutmuş və nəticədə onlarla dinc əhali, uşaqlar, qadınlar, yaşlı insanlar şəhid edilmişdir. Yüzlərlə insanın yaralanmış çoxlu yaşayış evləri və digər təyinatlı binalar dağıdılmışdır. Alçaq ermənilərdən əl çəkməyən erməni terrorçuları. Tərtər rayonunda dəfn mərasimi zamanı qəbristanlıqda toplaşan mülki əhalinin də ağır artilleriyadan istifadə edərək atəşə tutmuş 4 nəfər qətlə yetirilmişdir. 5 nəfər isə yaralanmışdır. Törədilmiş terror hadisələrindən ölənlərin yaxınlarına başsağlığı verir, yaralananlara şəfa diləyirik. Bu terrorun qisasını ordumuzun layiqincə alacağına heç şübhəmiz yoxdur. Mənfur düşməndən fərqli olaraq rəşadətli ordumuz öz sözünü döyüş meydanında deyir və torpaqlarımızı düşmən tapdağından azad edir. Ali Başkomandanımız Zat Aliləri Cənab İlham Əliyevin rəhbərliyi altında müzəffər ordumuzun tez bir zamanda işğal edilmiş torpaqlarımızın azad edəcəyinə inanırıq və buna heç bir şübhəmiz yoxdur. Cənab Prezidentimizin komandanlığı altında ordumuzun torpaqlarımızı işğaldan azad etməsi dünyada yaşayan soydaşlarımız kimi bizləri Qırğızıstanda yaşayan Azərbaycanlılar da çox sevindir. Torpaqlarımızın azad edilməsi yolunda ehtiyac olarsa Ali Başkomandanımızın əmrini gözləyirik və bu yolda əskər olmağa hər birimiz hazır olduğumuzu bəyan edirik. Prezidentimizə və ordumuza haqq işində uğurlar arzulayırıq. Qarabağ Azərbaycandır və nida işarəsi deyirik. Yaşasın Azərbaycanın prezidenti, yaşasın şanlı ordumuz. Здравствуйте всем присутствующим здесь. Я очень рад видеть каждого из вас, и я очень рад, что я здесь вижу как лица турецкой национальности, так и азербайджанской, так и много кыргызов ребят здесь. Я помню, как только я родился, я был маленьким, шли разговоры о Нагорном Карабахе, что наша земля была отобрана армянскими силами. И вот я сейчас стою здесь перед вами, и мне уже почти 20 лет. И представьте, сколько лет идут холодные войны, которые сейчас переходят во что-то очень страшное, за что мне при разговоре даже об этих войнах у меня
венах застывает кровь и идут мурашки по коже. Я хочу сказать, я надеюсь, что это все решится мирным путем. И Армения образумится и перейдет в мирное русло, и мы решим этот конфликт мирно. Всем спасибо. Хотелось бы отдельную большую благодарность выразить консульству Азербайджана, государству Кыргызстана, посольству Азербайджана, государству Кыргызстана за то, что позволили нам вот так мирно здесь всем собраться. Думаю, это очень достойно. Bura gəlməkliyinizi özümüz üçün böyük borc bilirik. Allah hamımızdan razı olsun ki, gəlib siz burada vətənin ən çətin vaxtlarında elə öz səsinizi, özünüzü göstərirsiniz. Böyük bir şeydir. Əvvəl gündən də biz elə istəyirdik bu işi görək, yığıncaq və görsədək ki, bu vətəndə baxmayaraq ki, Qırğızistan da elə bizim vətənimizdir. Amma ata-analarımızın vətənləri orada belə çətinliklər görür. Allah'a şükürler olsun, Allah'a min şükürler olsun, Allah'a çok şükürler olsun. 30 il arzusun çeken torpaqlar bugünleri azad olma yolundadır. Elbette biz istiyerdik, cemaat, millet, bütün insanlar istiyerdik ki bu sülh yolundan azad olunsun. Ama ermeniçiliğin koymadığı elə istedik ki bu yoldan azad ola. Şükür olsun Allah'a, her halde torpaqlarımızın bir miqdarı azad olunubdur və umudumuz da budur ki, inşallah elə gələn illərdə Qarabağ torpaqlarında yığışarıq, məclislər keçirdərik. Baxmayaraq ki, yenə deyirəm, biz Qırğızistan vətəndaşıyıq, qrajdanin Qırğızistanayıq. Hər halda valideynimizin, atamızın, anamızın, ulu babalarımızın torpağıdır. Bizim əlimizdən gələn, mən əvvəl günlərdən hörmətli konsuldan söhbətləşdim, dedim bizdən nə yardım ola, nə kömək ola, dedi heç zat. Allah şükür olsun, doğrudan da ölkəmiz elə bir vəziyyətdədir, heç kimdən kömək ehtiyacı yoxdur. Heç kəsdən ehtiyacı yoxdur. Hər şey vardır, şükür olsun Allaha. Və qeyrətli qardaşlarımız da, oğullarımız da elə difa yolundadılar, öz işlərini bilirlər, gözəl mübarizələri aparırlar. Bizim vəzifəmiz hal-hazırda bir dənə o uğurlu cavanlarımızı dua eləməklikdir. Dua eləyək tezlikcə torpaqlar azad olunsun. İnşallah gedək babalarımızın, atalarımızın, ulu babalarımızın torpağında yerində bayramlar bayrağın qalxızaq inşallah. Bayramlar bayrağın qalxızaq. Və Allah'a and verirəm öz izzət və cəlalına. Tezlikcə bu davanı dayandırsın, qutarsın. Əlbəttə o şərtdən ki, inşallah elə torpaqlarımız azad olmaq şərtindən. Bu şəhid olanlar və burada mərhum olanların da haqqında, ruhunun şad olması haqqında istədim bir dənə balaca icazəzdən, səfir, muhtərəm səfirin icazəsi ilə balaca dənə surə oxuyazdənə fatihə verək ki, inşallah bunların da ruhu şad ola inşallah. Peyğəmbər və Ali Peyğəmbərin haqqında bilənlər ucadan dənə salavat desin. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Tabbat yada abi lahabin və tab ما أغنى عنه ماله وما كسب سيصلى نارا ذات لهب في جيدها حبل من مسد اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وإلى أرواح المرحومين مغفورين معلومات وبحق سورة المباركة الفاتحة مع الصلوات اللهم صل على محمد وعلى محمد.
Allah Teala cemi ölenlerimize garigo rahmet eylesin inşallah. Koy bu sözü de deyim ve bundan söhbətimi kurtardım. Bazen deyirik şehitlerimiz vardı. Şehit məqamı az məqam deyir. Allah Teala her insana şehitlik məqamı kismet eləmir. Mən fəxr eləyirəm o qardaşlar ki o məqama orada çatdılar. Elbette Allah'a and verirəm öz izzet ve celalına. O məqama çatanlarımız orada az olsunlar. Her halda şehitlerimiz bizim için bir dana iftihardılar. Onlar öz günlerin, öz canların hak yolunda Allah'a tapşırdılar, kurban elədilər. Ama bizim de elə vəzifemiz vardı. Cemaata, dünyaya çatdıraq, haqqaniyyəti cemaata çatdıraq. Allah köməkiniz olsun, Allah sizden razı olsun. Allah Teala ölenlerimize de rahmet eylesin inşallah. Sağ ol. Bizim olacak. Qarabağ bizimdir. Bizim olacak. Qarabağ bizimdir. Bizim olacak. Qarabağ bizimdir. Bizim olacak.